Salam hər mühəttəm Rusları, bugünkü Cəbirdən dərsimiz köklü sayılar adlanır və 10 suala bugün cavab veririk. Gördüyünüz kimi suallar ekranlarınızdadır. Gəlin suallara cavab verin. Gördüyünüz kimi yazılıb burada 5 üst dəyər x üst dəyər 1 bərabərdir, kök altı 25 üst dəyər x üst x. Biz keçən dərsində üstü sayılar keçdik, bu dəfə isə köklü sayılar. Yəni bir-birinə əks olan mövzularda belə deyək. Gəldik bura baxaq həllinə. 5 üstü 25 üstü 3x kök altıdanı yazmaq olar. Kök altıda 5 üstü 6x. Ona görə ki əsaslar eyni olmalıdır ki daha sonra tənliyə alaq. 5 üstü dəyəri x üstü dəyəri 1-i burada olduğu kimi yazırıq. Burada isə 5 üstü dəyəri 6x bölünsün 2 yazmalıyıq. Ona görə ki burada ikinci qüvvətdir belə deyək. Və burada rəqəm yazılmayanda ikinci qüvvətdən kök deməkdir. Ona görə 6x bölünsün 2 şəklində yazırıq. Əsaslar eynidir. Artıq tənliyə aldıq. X üstü dəyərin 1 bərabərdir 6x bölünsün 2. Burada ortaq məxrəcə gətirmək olar. Bölmək də olar. Amma mən ortaq məxrəcədə hesabladım. Və 2x üstü dəyər 2 bərabərdir 6x. 6x atdım bu tərəfə, 2-ni atdım bu tərəfə. 2x çıxılsın 6x bərabərdir mənfi 2. Mənfi 4x bərabərdir mənfi 2. X bərabərdir 2-də 1. Cavab C variantı. İkinci suala baxaq. İkinci suala gördüyünüz kimi verilib D kvadrat bərabərdir kök altıda 2n üst dəyər 2. Tapmaq lazımdır. Kök altıda 3-cü dərəcədən D üstü 6. Bunun çox sadə bir həlli var. D kvadrat gördüyünüz kimi verilib 2 üstü n üst dəyər 2 kök altıda. Burada örməkdə maraqlıdır. D üstü 6 kök altı 3-cü dərəcədən soruşur. Burada elə bu ifadə d kvadratı bərabərdir. Onun görür ki 6 bölü ixtisar edir. D kvadrat qalır. D kvadrat bərabərdir 2 üstü n üstü 52 bölünsün 2. Onun görür ki burada rəqəm yazılmıyor və belə olan hallarda köksünü azıb olmaq üçün yəni 2 üstü n üstü 52 bölünsün 2 yazmaq lazımdır. Və cavab olacaq n üstü 52 budur. C variantı. Üçüncü suala baxaq. Üçüncü sualda çox böyük ədədlər verilib. Kök altıda 2010 vurulsun 1998 üstə gəl 36. Bu misalda ilk növbədə vurma olduğuna görə məhz bu rəqəmləri vururuq. 2010 vurulsun 1998 alınır. Kök altıda 4.015.980 üstə gəl 36 və burada bərabərdir kök altıda 4.016.016 bərabərdir və kök altıda bu bərabərdir 2004-ə. Cavab Y variantı. 4-cü suala baxıq hörmətli dostlar. Gördüyünüz kimi verilib kök altıda x üst dəyər kök altıda x üst dəyər kök altıda x çıxılsın kök altıda x və burada böyük kök verilib bərabərdir 4. X-i tapmaq lazımdır. Burada bu ifadəni kvadrata yüksəltmək olar. Yəni bütün ifadəni mötərizəyə alıb kvadrata yüksəldir. Eləcə də bu da kvadrata yüksəltdikdən sonra bu ifadəni alırıq. X üst dəyər kök altıda x üst dəyər 2 kök altıda x kvadrat çıxılsın x üst dəyər x çıxılsın kök altıda x bərabərdir 16. Ona görə ki 2 kök altıda x kvadrat çıxılsın x ona görə ki burada a çıxılsın və üstəm a üst dəyər b kvadratın formulasıdır. Müxtəsər vurma formulası və ona görə də biz bura bu ifadəni hasilini iki misli kimi yazırıq. Burada kök x ixtisar gedir, qalır 2
3 6 x kvadrat çıxılsın x bərabərdir 16 çıxılsın 2x 2x ona görə ki mənfi 2x ona görə ki bunu bu tərəfə atanda işarələr dəyişməlidir. Və qaldı burada kök altında x kvadrat çıxılsın x bərabərdir 8 çıxılsın x. Ona görə ki 16-nı 2-yə bölürük, 2-ni də x-ə bölürük. Qalır 8 çıxılsın x. Hər iki tərəfi kvadrata yüksəltmək lazımdır. Kvadrata yüksəltdiyindən sonra artıq kök kvadrata aparır. Əslində kvadrat kökə aparır və qalır x kvadrat çıxılsın x bərabərdir 64 üst dəyər x kvadrat çıxılsın 16 x. X kvadrat ixtisar gedir. Bu da müxtəsər vurma formulasıdır. Burada mənfi x var və 16 x bura atanda artıq müsbət ədəd alınacaq. 15 x bərabərdir 64. X bərabərdir 64 bölünsün 15 variant D. Gəldik 5-ci suala. Burada x vurulsun kök altında 4 bölünsün 3 bərabərdir kök altında 3 bölünsün 4 üst dəyər kök altında 4 bölünsün 3. X-i damaq lazımdır. Burada gördüyünüz kimi hər 3 rəqəm böyük kök altında verilir. Biz bunları ayrıca yaza bilərik. Bu şəkildə x vurulsun kök altında 4 bölünsün kök altında 3 bərabərdir kök altında 3 bölünsün kök altında 4 üstə kök altında 4 bölünsün kök altında 3. X vurulsun kök altında 4 bölünsün kök altında 3 və burada kök altında 4 vurulsun kök altında 3 yazırıq məxrəcdə. Kvadratı yüksəldiyimizə görə 3 üstə 4 yazırıq. Burada kök 3 ixtisar gedir. Kök 4 vurulsun kök 4 4 edir. 4 vurulsun x 4x bərabərdir 3 üstə 4 7. X bərabərdir 7 bölünsün 4. 5-ci sualın cavabı D variantı. 6-cı suala baxaq. Burada böyük kök verilib 3 vurulsun kök 6 300 dərəcədən 3 üstə a bərabərdir 243/1. Burada kökləri ortaq məxrəclə etmək lazımdır. Yəni burada 2-ci dərəcədir, bu da 3-cü dərəcədir. 6 həm 3-ə, həm də 2-yə bölünür. Ona görə bu şəklə salırıq. Yəni böyük kök 6-cı dərəcədən olur. Burada 9 vurulsun 9 üstü x alınacaq. Ona görə ki ortaq məxrəc üzr istəyirəm. Ortaq ədəd dərəcə olduğuna görə məhz bunları da daha sonra kvadrata kuba yüksəltdikdən sonra məhz bu ifadəni alırıq və bərabərdir 243/1. Kök altda 6-cı dərəcədən 3 kvadrat vurulsun 3 üstü 2x yaza bilərik bərabərdir 3 üstü mənfi 5. Ona görə ki burada kəsirdir. 243 bərabərdir 3 üstü 5. Kəsir olduğuna görə yazırıq 3 üstü mənfi 5. Burada 2 üstü 2x bölünsün 6 yaza bilərik. Yəni 6-cı dərəcə olduğuna görə bölürük 6-ya. Bərabərdir mənfi 5 və əsaslar eyni olduğuna görə burada artıq 3-ü yazmaya bilərik. Belə deyək. Tənliyə alırıq. 2x bərabərdir mənfi 30 çıxılsın 2. Ona görə yazırıq mənfi 32. X bərabərdir mənfi 16. C variantı. 7-ci suala baxıq. Olduqca çətin bir sualdır. Bu kök altda x üstə kök altda x kvadrat vurulsun. Kök altda 3-cü dərəcədən x üstə kök altda x kvadrat bərabərdir 16 üstü 12/5. Burada yenə də ortaq yəni kök olmalıdır ki daha sonra əsasları da eyni edə bilək və daha sonra tənliyə alıq. Yəni 6-cı dərəcədən kök olmalıdır. 6-cı olduğuna görə bura kuba yüksəlmək lazımdır. Burası kvadrata yüksəlmək lazımdır. Biz bu ifadəni alırıq. Yəni kök altda 6-cı dərəcədən x üstə kök altda x kvadrat üstü 5
Bərabərdir 16 üstü 12-də 5. Burada üstü 5 alındı, onu görür ki burada kub, burada isə kvadrat var. 3 üstü 52 5 edir. Ona görə üstü 5 şəklində yazırıq. Biz kubu və kvadratı ortaq kökə salanda almışdıq. X üstü dəyər kök altında x kvadrat üstü 6'da 5 yaza bilərik. Ona görə ki 6-cı dərəcə olduğuna görə 5-i bölməliyik 6-ya. Burada isə 16 üstü dəyər 12'de 5 var və biz bunu yaza bilərik 4 kvadrat vurulsun 6'da 5 kimi. Və 6'da 5 ixtisar edir. Qaldı. Burada x üstü dəyər kök altı x kvadrat bərabərdir 4. X üstü dəyər modul x bərabərdir 4. Amma burada bizdə mənfi ədədlər alınabilməz. Ona görə x üstü dəyər x bərabərdir mənfi 4'ü tam olarak modullu olandı. Yəni adətən bir dəfə müsbət, bir dəfə mənfi kimi yazmaq lazımdır. Amma bizə ancaq müsbət lazımdır. Çünki burada şey var. 2x bərabərdir 4, x bərabərdir 2. 7-ci sualda cavab 2'dir. C variantı. 8-ci suala baxaq. Burada 6 çıxılsın, kök altında 6 bölünsün, kök altında 3 çıxılsın, kök altında 2. Gəlin həllinə baxaq. Burada irrasional ədəddən uzaqlaşmaq üçün biz kök altında 3 üstü dəyər kök altında 2-yə vururuq hər tərəfi. Bu müxtəsər vurma formulasıdır. A çıxılsın B, A üstü dəyər B. Burada A kvadrat çıx, B kvadrat şəklində yazılır. Budur məxrəcdə 3 çıxılsın 2 yazdıq. Ona görə ki, kök 3 vurulsun, kök 3 3 edir. Kök 2 vurulsun, kök 2 2 edir. Burada surətdə də yazdıq vurulsun kök altta 3 üst dəyər kök altta 2 və 6 kök altta 3 üst dəyər 6 kök altta 2 çıxılsın kök altta 18 6 vurulsun 3 18 edir ona görə və mənfi kök altta 2 vurulsun kök altta 2 bərabərdir mənfi kök altta 12 və burada 6 kök altta 3 üst dəyər 6 kök altta 2 çıxılsın 3 kök altta 2 kimi yaza bilərik. Ona görə ki kök altta 18 bərabərdir kök altta 9 vurulsun 2 və bu da bərabərdir 3 kök altta 2. Burada isə kök altta 12-ni yaza bilərik kök altta 4 vurulsun 3 kimi. Ona görə yaza bilərik mənfi 2 kök altta 3. Və burada məxrəcdə 3 çıxılsın 2 olduğuna görə artıq məxrəc 1 olacaq. 1-ə böləndə isə artıq məxrəc yazmasaq da olar. 6 kök altta 3 çıxılsın 2 kök altta 2 bərabərdir 4 kök altta 3 və burada müsbət var. 6 kök altta 2 çıxılsın 3 kök altta 2 bərabərdir üstəgəl 3 kök altta 2 məhz bu ifadə alınır. 8-ci sualda B variantı. 9-cu suala baxıq. Bu da çətin sualdır. Gördüyünüz kimi verilib kök altta x 3 daha bir kök 729 və dərəcəsi x-dir. Burada böyük kökdür və x-dir dərəcə. Bərabərdir 3-ə x-i tapmaq lazımdır. Burada kök altta x dərəcədən, yəni olduğu kimi yazırıq, 3-ü də olduğu kimi yazırıq və əvvəlcə bu kökdə işimiz görürük. Burada 3 üstü 6 kimi yazmaq olar. 729 3 üstü 6-dır. Ona görə yazırıq bu şəkildə. Kök altı x-də qalır. Bərabərdir 3. Böyük kök x dərəcəsi x-dir. 3 üstü 3 üstü 1 üstü 6 x kimi yazmaq olar. Burada üstü 1-dir. Burada isə 6-dır. Və daha sonra bərabərdir 3 və hər tərəfi x-ə yüksəltmək lazımdır. Ona görə ki burada kök altı x dərəcəsi var. Ona görə
biz çocuğu artık yığışdırmalıyıq həm də. 3 üstü 1 üstü dəyər 6 bölünsün x bərabərdir 3 üstü x. 1 üstü dəyər 6 bölünsün x bərabərdir x. Artıq əsasları yenidir, ona görə tənliyi aldıq. X ancaq müsbət olmalıdır və 6-dan az olmalıdır. 6 və yaxud 6-dan az olmalıdır. Deməli, bizim 6 dənə cavabımız var. 1, 2, 3, 4, 5, 6. Belə yerini qoyub tapmaq da olar. 1 qoysaq, 1 üstü dəyər 6 bərabər də 7 ödəmir. Daha sonra 1 üstü, 2 qoysaq, 1 üstü dəyər 6 bölünsün 2. 3-dür, 1 üstü dəyər 3, 4 etmir. 3-ü qoysaq, uyğun gəlir. Yəni, 1 üstü dəyər 6 bölünsün 3. 1 üstü dəyər 2 2-dir və 1 üstü dəyər 2 3 olacaq burada. Cavab x bərabərdir 3. 9-cu sualın cavabı D variantı. İndi isə sonuncu 10-cu suala baxaq. X bərabərdir kök altı 3-cü dərəcədən 2 bölünsün kök altıda 3-cü dərəcədən 2. X üstü 18-i tapmaq lazımdır. Burada ortaq məxrəc üzr istəyirəm. Ortaq kökə salmaq lazımdır. Kök altı 9-cu dərəcədən 2 kub vurulsun 2 üstü mənfi 1 olmalıdır. Ona görə ki burada məxrəcdə bir kök altıda 3-cü dərəcədən 2 var. Onu 2 üstü mənfi 1 kimi yazırıq. Burada isə 9-cu dərəcə olduğuna görə kuba yüksəldirik, 2 kub olacaq. Və bu ifadə alınır, yəni kök altda 9-cu dərəcədən 2 kvadrat və yekunda alınır burada 2 üstü 9-da 2. X 18-ci X üstü 18-i tapmaq lazımdır və bərabərdir 2 üstü 9-da 2 vurulsun 18. Burada 18 və 9 ixtisar gedir. 2 üstü 2 vurulsun 2. Yəni 2 üstü 4. 2 üstü 4 isə bərabərdir 16. 10-cu sualın cavabı 16 olacaq. Variant B. Hörmətli tamaşaçılar, bugünkü cəbirdən dərsimiz bu idi. Növbəti dərs həndəsədən olacaq. Mən sizinlə sağollaşıram. Hələlik.